was yeah, my opinion, right? No, no. Before starting, you know, yes, like this. Yeah, yeah. Before I started, I wanna send my supports and the team supports to Nur Aziz, our young player, goalkeeper player, because he's passing through tough moments. İlk önce pres konferansa başlamamıştan önce buradan öz desteğimi, komandanın desteğini göndermek istedim. Bizim Neftçinin U15 komandasının kapısını Nur Aziz'e zede alıp, yani əməliyyat olunub, ona tezlikle qayıtmağını arzu edirəm, yani bərpa olmaq. Okay, regarding the game, I think it was a tough game, a tough opponent, aggressive. Oyun hakkında onu deyə bilərəm ki, ağır oynuyordu, çətin oynuyordu, agresif rəqibə qarşı oynuyorduk. But again, also today, that my team show character, show attitude, which is important. Ama buna bakmayarak yine komandam karakter gösterdi. Meydanda çok yaxşı yanaşlar oyna ve qələbə kazandık. I think today we won as a group, as a team, which is the most important thing for me. Düşünürəm ki bugün grup şəklində, komanda şəklində qalib gəlməyə bacardıq. Bu amil mənim üçün çox vacibdir. Even if, from my opinion, we considered two easy goals, I think we should be more careful in that situation. Düşünürəm ki qapımızda bıraktığımız qollar çox asan qollar idi. Həmin epizodlarda daha çox diqqətli olmalıyıq. But I like the response of the team. I like that they believe in the victory. They show this desire to win. Ama yine deyirəm, komandamın buna cavabı çok yaxşı oldu. Beğendim bunu. Onlar gösterdiler ki qələbə kazanmak isteği var bunlarda. And as you can see, we lead the game. We lead the score all the time. And I'm glad that we could manage better the last minutes and we didn't risk anything. Düşünürəm ki oyunda yani her zaman yani hesapta irəlidə olan tərəf biz idi. Sona qədər də bunu qoruyub saxlaya bildik. Sevindirici amil də odur ki oyunçularım son dəqiqələri yenidən yaxşı idarə edə bildilər və sonda qələbəni qoruyub saxlaya bildilər. Qələbə münasibəti ilə təbrik edirəm. İki sualım var, ikisində dalva-dal verəcəm vaxt itirmədən. Birinci sualım ondan ibarətdir ki, Olanari barəsində danışmaq istəyirəm. Yəni Olanari bir fakti ağır çəkildi, boksçu yox, şey futbolcudan əlavə və meydanda da görsənir ki, fiziki tərəfdən çatdırmır. Bəzi epizodlarda ümumiyyətlə yəni hiss olunur ki, yəni topa zərbə vurmaq əvəzinə qol vururdu, bəzən vaxt uzadırdı. Ümumiyyətlə, bu futbolcu barədə fikirlərinizi bilmək istəyirəm. İkinci sualım isə Kenny Saif ilə bağlıdır. Kenny Saif sol cinah müdafiəsi kimi daha yaxşı çıxış edir. Bu mənim fikrimdir. Kenny Saifə mətbuatda belə fikir var ki, təkliflər var ona Belçika klubundan. Ümumiyyətlə, qışda komanda ayrılacağı bildirilir. Bu barədə nə deyə bilərsiniz? So it's clear for me that you don't like Olanari. Mənim üçün açıq aydın oldu ki, Olanari'ni bəyənmirsiniz. But if you wouldn't be Olanari in that spot today, you would be 2-2. Ama bugün Olanari olmasaydı, düşünürəm ki, hesab 2-2 olardı. So, I would like to answer you guys all the question about tactically about what I mean, but when you touch the my players like that, I don't like, so I'm not gonna answer about this kind of questions. But taktika hakkında ümumi yani oyun hakkında ne danışsanız ben buna yaxşı yanaşıram, yani düzgün qəbul edirəm, ama oyunçum hakkında belə danışanda ümumiyyətlə mən bu suala cavab vermək istəmirəm. Oyunçum. Of course, the players who came in as a substitution player who came in, they had a very good attitude, and between this also Kenny, we came in very good, and he did his job. Elbette ki bütün sonradan qoşulan oyuncular hamısı özün yaxşı tərəfdən göstərə bildilər. Onların arasında Kenny sahibi də vurğulayardım. O deyərdim ki ona verilən tapşırıqları öz işini yani yaxşı yerinə yetirdi. Last game against Zira also the players came in, they did very good. So this is what I'm talking about. Character and attitude, I'm talking about also this, because finally we win a game as a team, not as a single, because it's all about Neftchi, it's not about
us as a single. So I like this. I like that it's forming a strong, good, with character team. Bundan önceki oyunda, Ziren oyunda da yani o hamle vurgulamak istedim ki sonradan oyuna koşulan oyuncular özlerini yaxşı tarafından gösterebilirler. Bu da onun göstericisi ki yani oyunda qələbəni tək başına kazanmak olmur, komanda şeklinde kazanmak lazımdır. Xarakter göstererek benim oyuncularım da bunu gösterebilir yani. And about his offers, you know, he got offers. I don't know anything about offers. If some offers will come, they came to the administration, I'm not aware about it. Bu barədə mənim məlumatım yoxdur. Yani bizim rəhbərliyi, yani klub rəhbərliyi Kenya'ya göre hansı təklif alıb yoxsa yox, ona göre yani heç nə deyə bilmərəm bu barədə. Təbrik edirəm qələbə münasibətlə. Mutunun vaxtında yanılmamsa ilk dəfə 3-cü piləyə yüksəldi turnir cədvəlində. Yəni son vaxtlar 3-cü pillədə xeyli müddət aşağıdaydınız və 3-cü piləyə yüksəlirsiniz. Yəni Qarabağla derbi öncəsi bu nə dərəcədə komandaya motivasiya verəcək və ümumiyyətlə komandanın belə deyək də qış fasiləsinə ilk ən azı 2-3-lükdə yollanmaq perspektivini necə dəyərləndirirsiniz? The motivation in winter break, in the first week, that's what you can say. In the winter break? Yes, until winter break, how you value the perspective of our team to be in the first 3 weeks? Oh, of course, we want to stay there and grow up as a team and consolidate our position, not the third position, but stay there and fight for the first 3 places. Əlbəttə ki, istəyirik yuxarılarda qərarlaşaq, nəinki üçüncü yerdə, yəni daha da irəlidə qalxaq, irəlidə yəni yerimizi möhkəmləndirək. I think it was half of the season, almost half of the season was very, very strange because, okay, we have our guilt in some games that we didn't play very well. Deyərdim ki, bütün bu yarı sezon bitir. Çox qəribə bir yarı sezon oldu. Hansı bəzi oyunlar var ki, bəzi məqamlar var ki, harada ki bizim də yəni səhvimiz var, bizim də günahımız var. But also we were very unlucky in some games. We conceded goals in the last seconds in 2 or 3 games. I don't remember exactly. Buna da baxmayaraq bəzi oyunlar var ki, hansında ki doğrudan da bizim bəxtimiz gətirmədi. Bəxt bizdən üz döndərmişdi. Yəni bunu da vurğulamaq istəyir. So yeah, it's something, you know, that people talks generally about luck, but in sometimes when you have the luck on your side, maybe today we're talking about our and we're talking, I was talking to you in a better position in the ranking. So we have to learn from what happened and now we have to stay connected in the game, we have to stay focused until the last whistle. Əlbəttə ki, bütün bu baş verənlərdən nəticə çıxartmalıyıq, öyrənəcək şeyləri öyrənməliyik və bacardığımız qədər son fitə qədər yuxarılarda yəni məskunlaşmağa çalışacaq. And before the Qarabağ game, you know, nothing. It's good to have a moral. Now it's going to be a very hard game against them. We'll do everything to win this game. We know we are aware the difficulty of this game, so we will train and we'll work hard for this. Əlbəttə ki, moralımız bu qələbədən sonra yüksək səviyyədədir. Çətin oyun olacaq, hamımız bunu bilirik. Biz də çalışacağıq, əlimizdən gələn eləyək ki, həmin derbidə qələbədə qazanıq. Axırıncı sualdır. Last question. Təbrik edirəm qələbə münasibətlə. Sualım belə olacaq. Həmkəmin də qeyd elədiyi kimi növbəti oyunu Qarabağla olacaq. Qarabağ qeyd edir ki, həmin nəzərə alsaq ki, Avrokubok oyunda vacib oyuna çıxacaq Hekinlən. Necə düşünürsünüz? Bu oyunda ağır oyundan sonra yorğun olacaq komanda Qarabağ rəqibi. Bu hal Neftçiyə müsbət yoxsa mənfi təsir edə bilər. Bir də Qarabağın oyununu stadiondan canlı izləyəcək yoxsa yox? I watch all the before I send my assistant to watch this game. What also happened in the first game against them, they have a game in Europe before, and they change 6 players or 7 players in the first 11. They have 2 teams, so they are not worried about that.
Oyuna köməkçilərim gedəcək baxmağa, stadiondan izləməyə. O ki, qaldı Qarabağın oyuna. Qarabağ ilk oyuna da nəzər yetirsək, bizlə oyuna Avropa Ligasındakı oyundan sonra gəlmişlər. Yəni, deyərdim, iki dənə eyni heyətə malik bir komandadır. Yəni, bizlə oyunda demək olar ki, Avro Liga ilə oyunu müqayisə eləsək, 6 dənə oyuncu dəyişə bilmişlər. Ona görə düşünürəm ki, bununla bağlı onların problemi olmayacaq. Sonuncu sual üçün. Qələbə münasibətlə təbrik edirəm sizi. Bugün qələbə qazansanız da, amma rəqib komandanın baş məhsisi hakimin qərarından narazılıq edir və o dedi ki, üçüncü qol ofsaytdan vuruldu, amma sizin xeyrinizə qərar verdi. Yəni, siz o episodla bağlı nə deyə bilərsiniz ilkin baxış olaraq? Luckily, we have VAR, so I don't have to say anything. Bəxtimiz onda gətirib ki, VAR sistemi var, yəni VAR-da baxılıb, mən bu barədə heç nə deyə bilmərəm. Və ikinci sualda, Emin Mahmudovu ikinci hissədə tez-tez əvəzləyirsiniz. Bu, onun fiziki formasının zəifliyindən, yoxsa zədədən mi qoruyursunuz onu? No, none of that. It's in good conditions. He did his job for almost 70 minutes. It was a lot to run in the middle of the pitch. And we need more a different kind of player in the middle. Xeyr dediyiniz heç birinə əlaqəli deyil, yəni yaxşı fiziki formadadır, sadəcə olaraq həmin mövqədə, yəni fərqli oyunçu buraxmalıydım, ona görə bu dəyişiklik edirəm.